Koronavirus pandemiyası ilə bağlı aprelin 2-sindən başlayan Təhsil Nazirliyinin virtual məktəb portalında bu günə kimi 250 min şagird qeydiyyatdan keçib. Bunu Təhsil Nazirinin müavini İdris İsayev bildirdi bu ə, layihənin üstünlükləri ondan ibarətdir ki, ə, artıq bu layihənin üzrün üzərində bizim şagirdlərimiz baxmadıkları tədrislərlə baxmaq imkanını maliyyətdilər, müvafiq tapşırıqları ə, ə, icra etmək imkanını maliyyətdilər. Yəni həm virtual məktəbdə siniflərin bölgüsü var, həm siniflərin bölgüsü əsasında şagirdlərimiz bir-birinlə ünsiyyətdə olub, bu tapşırıqları müzakirə edə bilərlər, təsir proqramlarını müzakirə edə bilərlər. Təsir verənlər bu platformanın üzərində dəstərləyə də keçirə bilərlər və düşünürük ki, bunun gələcəkdə də genişləndirilməsi tərəfimizdən həyata keçiriləcəkdir. O ki, qaldı tələbə və şagirdlərin yekun qiymətləndirilməsinə təsir rəsmisi bildirdi ki, bununla bağlı Təhsil Nazirliyində xüsusi bir layihə yoxdur və bu müvafiq təhlillər aparıldıqdan sonra reallaşdırıla bilər bu deməli qiymətləndirmənin aparılması deməli aparılacaq təhlillərdən asılı olacaqdır. Pandemiyanın davam etmə dövründən asılı olacaqdır. Əlbəttə ki, müvafiq təhlillər aparılacaqdır. Təhlillər aparıldıqdan sonra qiymətləndirmə ilə bağlı müvafiq qərar veriləcəkdir. Hal-hazırda belə bir qərar Təhsildir Nazirliyi tərəfindən verilməmişdir. Distans təhsilin inkişafı məsələsinə toxunan İdris İsayev əslində ölkəmizdə məsafədən təhsil sisteminin bundan əvvəl də mövcud olduğunu, lakin pandemiyanın bu prosesi bir qədər sürətləndirdiyini bildirdi. Məsafədən təhsil bizim təhsil haqqında qanunnda nəzərdə tutulmuşdu və biz bunun üzərində müəyyənliyi aparırdıq sadəcə pandemiya bu prosesləri bir qədər sürətləndirdi və biz düşünürük ki, artıq məsafədən təhsil platformasının həm qanunvericiliyi əsasları, həm də texnologiya əsasları üzərində biz daha diqqətlə işləməliyik və buna hazır olmalıyıq.